Haber verdiğimiz kimi, vətəndaşlarımız vətən müharibəsindən alnı açıq, canı sağ çıxan qazilərimizi ziyarət etməyə gedirlər. Big Az son xəbər Az'a istinadən xəbər verir ki, belə qazilərdən biri də Culfalı Mürsəl Eyvazoğlu Behbidovdur. Qazimiz ona gətirilən tortun üzərində bayraq olmasına öz etirazını bildirərək tortu kəsməyib. Onun bu addımı izləyicilər tərəfindən alqışla qarşılanıb.